Avropanın içərilərindən Amerikaya qədər uzanan böyük bir coğrafiyada yaşayan Bozqurd soylu, Oğuz, Bulqar, Suvar, Qıpçaq, Qarluq boylu türk elləri bugün bizləri Avropanın mərkəzində Qaqauz, Anadoluda və İran İslam Respublikasında Türk, Afşar, Qacar, İraq və Suriyada Türkman, Əfqanistan, Pakistan və Hindistanda Qızılbaş, Qafqazda Azərbaycanlı, Qumuq, Noqay, Qaraçaylı, Balkar, Krımda Tatar, Karaim, Krımçaq, İdil, yəni Volqa ətrafında Tatar, Çuvaş, Başqırd, Qərbi Türkistanda Türkmən, Özbək, Qaraqalpaq, Qazax, Qırğız, Doğu Türkistanda Uyğur, Sibirdə Tofalar, Kumandin, Koybal, Kızıl, Tatar, Tuva, Xakas, Yakut, Dolqan deyə tanıyırlar. Ulu Tanrıdan çeşitli adlarla tanınan bu ellərin Turan adlı ulusda birləşməsini arzu edirəm. Bizləri birləşdirən ulus günümüz mübarək olsun.